Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 26-sında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddinin pozulması cəhdinin qarşısı alınıb. Bu barədə Oxu24.com-a Dövlət Sərhəd Xidməti Mətbuat Mərkəzindən məlumat verilib. Diversiya qrupunun digər üzvləri ərazinin mürəkkəb reliefinə malik olmasından istifadə edərək geri qaçıblar. Əməliyyat şəraiti nəzarətdə saxlanılır.